Bəli, kəskin miokard infarkt ürəyin işemik xəstəliyinin ən ağır formasıdır. Miokard infarktı nədir? Ürəyi qidalandıran damarın, ürəyi qidalandıran koronar tac damarların tamamen tutulması nəticəsində ürəyə gələn qan axımının tamamen dayanmasıdır. Burada artıq başlayır bir nekrotik proses. Yəni burada dediyim kimi xəstələrdə daha çox ürək sinə nahiyəsində, xüsusən döş sümüyün arxasında göynəlici, yanma, ağrı, şiddətli ağrılar baş verir. Bu ağrılar hətta zaman-zaman sol qola, mədə nahiyəmizə, boğaz nahiyəmizə qədər yayılan dözülməz bir ağrılar müşahidə olunur. Kəskin miokard infarktında zamanı xəstələrin ilk ən başda edəcəkləri şey təcili tibbi yardım briqadasına çağırmaqdır. Və təcili tibbi yardım briqadası gələnə qədər ən azından xəstəyə aspirin tabletkası çeynətmək lazımdır ki, ən azından bunu etdiyimiz zaman infarktın ən azından bir 20-25% qarşısını almış oluruq. Miokard infarktı keçirən xəstə təcili tibbi yardım müşahidi ilə ən yaxın və ya təkmilləşmiş koronar anjiografiya və stent əməliyyatı olunan mərkəzə çatdırmaq lazımdır. Burada məqsədimiz nədir? Burada məqsəd ürək əzələ gücü zərər görmədən, o nekrotik proses daha böyük bir ürək əzələ kütləsini həyata etmədən vaxtında, zamanında o damara müdaxilə olub, o damar açılmalıdır. Bu proses təxminən 2-3 saatdan başlayır, hətta ağrının davam elədiyi 8-10 saatı keçmədən də bu müdaxilə olunmalıdır. Təbii ki, infarkt prosesi başladığı bir müddətdə nə qədər tez o damarı açarsaq, ürəyi bir o qədər daha, belə deyək, geniş həzmində qorumuş oluruq. Təbii ki, kəskin miokard infarktına qədər bu xəstənin mütləq ki, bir şərtləri olması lazımdır. Bu daha çox ürək damar xəstəliklərində hərəkət vaxtı, fiziki hərəkət zamanı, hündürə qalxarkən və ya soyuq küləyə qarşı gedərkən az öncə qeyd etdiyim ağrılar meydana gəlir. Çünki ürək damarlarında 70%-ə qədər olan darlıqlar xəstələrdə ciddi bir simptom şərt verməz. Darlılar 70 və 70% keçdikdən sonra məsafədən asılı olaraq bu şərtlər xəstədə özünü biruzə verir. Məhz kəskin miokard infarktı bu damarın tamamən 100% tutulmasıdır. Bəzən təəssüflər olsun ki, bəzi xəstələrimizə və ya hətta xəstəxanalarda bu tipli xəstələri tərpətməyin, bir yerlərə aparmayın kimi bir yanlış təsəvvürlər var. Bu tamamilə yanlış bir fikirdir. Bir kərə kəskin miokard infarktı olan xəstəni biz xəstəyə əlbəttə ki, sakitlik vermək lazımdır. Amma bunu təcili tibbi yardım maşını ilə bir mərkəzə çatdırılır. Yenə təkrar söyləyirəm, kəskin miokard infarktlarda bizim üçün ən dəyərli şey zamandır. Vaxt məsələsidir. Biz vaxtında, zamanında bu xəstəni koronar anjiografi və stent olunan bir mərkəzə çatdırıb bu damarı açarsaq, yəni biz buna tibbi dildə primer angioplastika deyirik, yəni tez bir zamanda bu damar açılarsa, biz xəstənin həyatını tamamen qormuş oluq. Ümumiyyətlə, burada prosesi iki qrupa ayıra bilərik. Bir, xəstələr infarkt keçirmədən kardioloji mərkəzə gəlməliyəri və infarkt keçirdikdən sonra kardioloji mərkəzə müraciət edilməli. Xəstə infarkt keçirmədən kardioloji mərkəzə müraciət edərsə, biz ürəyi tamamen qormuş oluruq. Amma infarkt keçirdikdən sonra xəstəxanaya müraciət edəndə ürəyi tamamen qoruya bilmirik, çox təəssüflər olsun. Az önce qeyd etdiyim kimi, burada önəmli olan infarktı damarın hansı hissəsindən keçirməsidir. Xəstə, əgər infarktı anatomik olaraq damarın ən baş hissəsinə, yəni proksimal hissəsinə infarkt keçirmişsə, bu təbii ki, daha çox böyük bir əzələ kütləsini həyata etmiş olur və bu yayğın bir infarkt xəstəliyi olur və bundan daha çox ürək əzələsi zərər görür. Amma damarın daha uc distal hissəsinə infarkt keçirən zaman bu daha az əzələ kütləsini həyata elədiyindən ürəyin əzələ gücü də yetərincə zərər görmür. Burada təkrar xəstələrimizə məsləhətimiz, infarkt keçirən xəstəni təkrar söyləyirəm, bir mənalı şəkildə xəstəyə sakitlik verərək təcili tibbi yardım bir qadası çağırmaq və anjiografiya stent olan mərkəzə mütləq çatdırmaq lazımdır. Bu, xəstənin həyatı üçün bir vacibdir.